Məlumdur ki, istər cəza çəkmə müəssəslərində, istərsə də azadlıqda onlar hələ də mövcuddur və cəmiyyətin tabe olduğu ümumi sivil qanunları yox. Özlərinin yaratdığı oğru qanunları ilə yaşayırlar. Bu qanunların nə zaman yazılması barədə müxtəlif fikirlər var. Lakin keçmiş SSR-də ilk dəfə ollaraq bu qanunları yazan Rusiyada Fyodor Fyodoroviç Yusubovç kimi tanınan Ağdam rayonunda anadan olmuş Ürfan İbrahim oğlu Yusifli olub. Kriminal dünyada bəbir kimi tanınan bu şəxs Leylin Vestalin həbs düşərcəsində yatır. Piterburq tip universitetində təhsil alan bəbir valideynlərinin ona olan dəstəyinə, imkanlı şəxs olan atasının daima ona maddi yardım etməsinə baxmayaraq, cəmiyyətdə qarşılaşdığı sosial ədalətsizliklərə etirazını bildirib. Yuxarı təbəqədə olan şəxsləri çaxısı bir insanlara əzməsinə göz yummayib. Onun ilk həbsi yüksək cinli şəxsin qohumunu qətllə yetirdikdən sonra olub. 10 illik həbs cəzasını alan Bəbir Rusiyanın şimalında olduğu həbsdə də güculluların zəiflərin əzməsini görüb. Qara qanun deyilən bir qaydalar sistemi yaratmaq qərarına gəlib. Ona bu qanunları yazmaqda Moğol imperatoru Çingizxan yasası yardımçı olur. Belə ki o Çingizxan dövründən başlayaraq Moğolların qanunlar məcəlləsi adlanan böyük Kasada nəzərdə tutulan maddələri ilk olaraq oğru qanunlarını yazır. Böyük kasada yazılan ilk 2 maddə oğru dünyasının qanunlarının bünövrləsini qoymasına səbəb olur. Oğru qanunlarına görə qara qanununda nəzərdə tutulan maddələr idarəçiliyin əsas bazası olmalıdır. Oğru dünyasının böyükləri nə qərar qəbul eləsə, digərləri onu müzakirə etmədən icra etməməlidilər sosial menşeyindən və rütbəsindən aslı olmayaraq layiq olduğuna inandığı hər bir adam oğru dünyasına dəvət edilə bilər və buranın üzvü ola bilər. Qadağan edilən zorakılıq, uşaqlara, hamilə qadınlara qarşı amansızlıq, oğruların oğurmaq və s. işlərdən başqa hər kəs bu böyük ailənin üzvü ola bilər. Bəbirin əsas məqsədi bu idi ki, oğullar ümumi xəzinəyə gələn vəsaitə nəzarət etmək, bu barədə hesabat verməklə yanaşı Bütün zona gələn pulları da haralara xərclənməsini öyrənmək səlahiyyətinə malikdir. Onlar oğru adına layiq olanları öz cəmiyyətlərinin içinə almaq, artıq özlərini təsdiqləməmiş. Bradiyakalara hängə oğru ailəsinə dəvət etmək, həmçinin oğru adına ləkə gətirmiş şəxslər barəsində hökm çıxartmaq hüququna malikdirlər. Böyük oğru ailəsinin yaradılmasına səbəb olan bəbir 1897-ci ildə Yensey quberniyasının Şuşeniskəndində Sürgündə yaşayan Leylilə görüşür. Ona kommunist ideyalarına görə hörmət edir, amma dustaqların ona toxunmasına izin vermir. Stalinlə də Kirov həbsxanasında görüşüb. Stalindən sonra oğru dünyasında yaratdığı sistemi bəbirdən öyrənir. Tümen vilayətində onlarla millətin və hər növ cinayətçilərin olduğu həbsxanada özünə yüksək nüfuz qazanan bəbirin barəsində 46 ilə türmənin rəisi dəfələrlə şikayət məktubu yazsada, uğru dünyasının iç kralına, qarşı ölkə rəhbərliyi heç bir iş görə bilmirlər. Çünki ölkədəki bütün həbsxanalara maliyə və məktub sistemi quran bəbir bir anda ölkə həbsxanalarında üsyan qaldıra bilərdi. 1899-cu ildə həbsdən azad edilən Bəbir Rusiyanın Sankt-Peterburq şəhərində bir müddət yaşayır. Həbsxananadan çöldə xəzinə yaradır. Bu xəzinə həbsxanamada olan xəstə və imkansız məhkumlara yardım etmək, onların ailələrinə dəstək olmaq rolunu oynayır. Bəbirin sonrakı taleyi barədə isə mənbələrdən qısa məlumat var. Deyilənə görə o Türkiyəyə gedib, sonra Səudi Ərəbistanə həccə ziyarətə gedib. Orda da vəfat edib.